Salam Mələkim. Salam Mələkim. Nətər sor? Təbib doktor yerindədir. Nətər? Təbib doktor yerindədir. Nə lazımdır? Alacağımız var, gəlmişəm almağa. Ha, alacağımız var. Bircə daha gözləyin, gəlirəm. Söhbət gəl. Salam Mələkim, nətər sor? Gəl bilər. Kim gəlir? Bankdan gəl bilər də o. Haa, geçen bank vaxtıdır, görürsən kızı burada veririk. Sən uzi aparatıyla məşğul olan vaxtındır mənim indi. Gelin öz bize deyin, gelin, gelin, tez. Mən? Üzr istəyirəm. Hə, problem yox. Yəqin bilirsiniz de nəyə görə gəlmişik. Bəli, biraz ucundan qulağından xəbərimiz var. Doktor, bu məsələni çox uzatmaq istəməzdim. Siz bir kəlmə deyin, onu bizə verirsiniz ya yox. Qardaş, əvvəla bu nə qaça-qaçdır? Ha? Və o sualı mən sizə verirəm. Bu nə qaça-qaçdı belə? Bir oturaq, bir-birimizi tanıyaq, bir baxaq görək, məsləhət olar verərik, məsləhət olar vermərik. Biz təkə bir şirin çaydan zaddan. Yox, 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 şirin çaya ehtiyac yoxdur. Yox, sağ ol, sağ ol. Açığı bir söz nətərdir? Gəlin, açıq danışaq da. Elə bil ki, bizim xeyrimiz ondandır. Nətər başlayalım, o biraz işlədək, biraz xeyrin görək ondan sonra gələrsiniz da. Amma biz elə bilirdik, sizin bu haqda məlumatınız var. İnanırsınız, təbib doktor o qıza indiyə kimi gözün üstə qaşım var deməyib. Neçə nəfər sizdən qabaq da indi gəlib gedən olub, hamısına atqaz eləmişik. Təbib doktor öz doğma qızı kimi çox istəyir onu, inanırsınız, o qədər çox istəyir, hamımız onu çox istəyir. Bir söz nətərdir, Qəzənfər müəllim. Namiq müəllim. Hə, Namiq müəllim, üzr istəyirəm. Bir söz nətər, biz o sizə pütöv verə bilməliyik. Görənləri də, gəlin, belir ya. Biz o sizə yarı-yarı verək. Nə bizim gözümüzə görsənsin, nə də sizin. Belə də ki, burda da ona bax lazım olsun, gəlb işlədər söz. Bəli, biz başa...